İyulun 20-si saat 22:10 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun İsti Su Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonu İsti Su Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdə iri çaplı silahlardan atəş açıb. Bu barədə Müdafiə Nazirliyindən xəbər verilib. Bildirilir ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.